Salam hörmətli izləyicilər, Səda Televiziyası nefrində xoş gördük hər birinizi. Bəli, bugün Azərbaycan ordusunun rəşadəti bütün sədləri aşır, Azərbaycan ordusu yeni tarix yazır. Elə bir tarix ki, bütün dünya onu oxumağa məcburdur. Elə hörmətli həmkarlarım Əfqan Bəhluloğlu və Elnur Şükürovla da birazdan bu barədə qısa söhbətimiz olacaq. Əvvəlcə xatırladım ki, ekranımızın aşağı hissəsində WhatsApp nömrəmiz əks olunub. Sizi narahat eləyən, maraqlandıran məsələlərlə bağlı bizə zəng vurun. Biz bu televiziyanı sizin üçün açmışıq, problemlərinizi deyin ki, xəbərdar ola bilək və hər birinizdən xahiş olunur. Kanalımıza abunə olun, yayımızı bəyənib paylaşın. Xoş gördük, hörmətli həmkarlarım. Xoş gördük, hörmətli həmkarlarım. Həfqəm əlim, bildiyimiz kimi artıq pandemiya yeni bir sat alıb, virusə yoluxma üç rəqəmli şəkildə özünü aydın bir üzə verir. Sizcə əhali nə üçün qaydalara riayət etmir? Çox sağ olun Hikmət müəllim, xoş gördük Səda internet televiziyasının tamaşaçıları. Bəli, son günlər pandemiyanın sürətlə artması müşahidə olunur. Demək olar ki, son rəqəmlərdə 500-dən artıq pandemiya yoluxmanı sayı 500-ə artıq keçmişdi. Və bunun qarşısını almaq üçün Nazirlər Kabineti yanında operativ qərargah yeni qaydalar tətbiq etməyə məcbur oldu. Demək olar ki, 19-dan başlayaraq yeni qaydalar tətbiq olundu və qısa müddətdə bu öz nəticəsini verdi. Dünənki göstəricilərə görə isə kifayət qədər azalma, pandemiya yoluxmada kifayət qədər azalma hiss olunur. 500-dən demək olar ki, 336 səhv eləmirəmsə yoluxma dünənki günə qeyd alınmışdır. Buna görə də hər bir kəs borcudur ki, vətəndaş borcudur ki, Nazirlər Kabinetinin tərəfindən müəyyən olunmuş qayda qanuna ciddi riayət edilsin. Bunun üçün riayət eləmək üçün məsafəni gözləmək və əsasən maskalardan istifadə etmək lazımdır. Və bir vətəndaş olaraq, bir yazar olaraq mən də buradan sizin redaksiyadan, sizin televiziyadan dinləyicilərə, vətəndaşlara müraciət edirəm. Bugün Qarabağ bölgəsində döyüşlər gedir. Azərbaycanın şanlı ordusu tarix yazır və günü gündən qələbələrimizin sayı artır. İşğal olmuş torpaqlarımız düşmən tapdağından azad olunur. Ona görə də çalışaqın ki, hər birimiz əsgərlərimizə yardımcı olaq və əsgərlərimizin bugün yarasını sarıyan, sağalmasına köməkdar olan həkimlərimizi pandemiya ilə məşğul etməyik. Ki, çalışaq ki, bugün həkimlərimiz əsgərlərimizə xidmət eləsin. Ona görə də bunun böyük bir hissəsi bizdən asılıdır, biz vətəndaşlardan asılıdır. Biz qayda qanuna riayət etməklə, operativ qərargah tərəfindən müəyyən olmuş qayda qanuna riayət etməklə pandemiyanın azalmasına nail ola bilərik. Çünki Qarabağda döyüşlər gedir və bu döyüşlər zamanı təbii ki, müharibədir. İstənilən halda yaralılarımız olur və bu yaralıların yarasını sarıyan, onlara köməkdar olan həkimlərin yanında olmaq lazımdır. Təbii ki. Elnur müəllim, sizcə əhalinin tətbiq olunmuş qaydalara riayət etməməsi ön cəbhədə döyüşən əsgərlərimizə əlavə çətinliklər yaratmır mı? Bilirsiniz, Hikmət müəllim, Azərbaycanda bu günlər aparılan hər tərəfli siyasət cənab prezidentin bu Azərbaycan xalqının bir mənalı olaraq rifahının yaxşı olmasından ötəridir, Azərbaycan xalqının hər hansı bir sahədə əziyyət çəkməməsindən ötəridir. Bu da bizim bugünkü dövrümüz, bugünkü günümüz nəzərə alınmalıdır. Bugün Azərbaycanda çox ciddi şəkildə ərazilərin işğaldan olunması ilə bağlı tədbirlər həyata keçirilir, müharibə gedir. Ölkəmiz işğalçı və təcavüzkar bir dövlətə qarşı ciddi mübarizə aparır. Bütün hallarda bugünləri Azərbaycan dövləti, yəni hər tərəflə tədbirlər həyata keçirilir. Amma ölkədə bugünləri pandemiyanın bu qədər geniş vüsət alması, artıq 2 rəqəmlədən 3 rəqəmlə çıxması və hörmətli həmkarım qeyd etdiyi kimi 500-600 rəqəm arasında dəyişməsi bu ciddi bir məsələdir. Burada yəni bir daha onu deməyə əsas verir ki, bizim ölkədə artıq ikinci dalğa başlayıb və ikinci dalğanın da təbii ki, özünə uyğun tədbirləri var və Azərbaycan dövləti bu pandemiyanla bağlı kifayət qədər təcrübəsi olan bir ölkədir. Təbii ki, bunun dərhal qarşısı alınacaq, amma bu aparılan tədbirlərlə yanaşı vətəndaşlar da Nazirlər Kabineti yanında operativ qərargahın tətbiq etdiyi qaydalara riayət olunmalıdır. Bunların ən əsasından biri də mən bir daha buradan vurğulayıram və vətəndaşlara müraciət edirəm ki, siz hər biriniz tibbi qoruyucu maskalardan istifadə edin, dezinfeksiya vasitələrindən istifadə edin, xüsusən ara məsafəsindən Hikmət müəllim, ciddi şəkildə əməl olunmalıdır. Yəni, indi vətəndaşlar da haqlı olaraq
Biz indi hörmətli həmkərim Əfqan müəllimlə bir sorunu keçirmişik. Vətəndaşlar haqlı olaraq bəzi narazılar bildirirlər və mən buradan da müraciət edirəm. Məsələn, ictimai nəqliyyatda vətəndaş sıxlığı çox ciddi şəkildə özünü göstərir. Təbii ki. Mənim bunun qarşısını alınmaq üçün Bakı Nəqliyyat Agentliyi tədbir görməlidir. Biz indi soruq aparırıq ki, vətəndaşa ki, ara məsafəsi gözləyin, tibbi maskadan istifadə edin. Tibbi maskadan istifadə olunur. Amma gəl ictimai nəqliyyata gir, fikir ver, bu marşrutdadır, vəziyyət nə yerdədir. Vətəndaşların oturmaq halı, eyni zamanda orada ayaq üstə durmaq və məsələn bir marşrut oturub aparmalıdır, 30 nəfər aparır, 50 nəfər. Yəni belə məsələlər var, bu problem var. Bura indi təkcə vətəndaşların üzərinə bütün günaha biz yüklüyürük, amma bir ədalətli bölgə aparmaq lazımdır. Burada adəti qurumlar da bu məsələdə ciddi olmalıdır, xüsusən ictimai nəqliyyat məsələsində yəni tədbirlər görülməlidir. Bu açıq aşkar istənilən televiziya kanalı, istənilən bir mətbuat nümayəndəsi bununla bağlı soruq aparsa, görəcək ki, bizdə ictimai nəqliyyatda ciddi problemlər var. Və eyni zamanda da yəni iri ticarət mərkəzlərində də bu günləri biraz məsuliyyətsizlik yaranıb, bu maskaların taxılmasına ciddi fikir vermirlər. Elə onlar da yəqin ki, bizim bu efirimizə baxacaqlar, nəticə götürəcəklər. Hesab edirəm ki, yəni yenə köhnə qayda ilə bu operativ qayacağın tətbiq etdiyi qaydalara ciddi şəkildə riayət olunsa, pandemiya bizdə geniş vüsət ala bilməz. Çünki bizim vətəndaşlarımız kifayət qədər qaydaya, qanuna əməl edən vətəndaşlardır və buradan nəticə çıxardacaqlar. İnşallah. Əfqan müəllim, bildiyimiz kimi bir neçə gün öncə Xudafərin körpüsü və ətraf ərazilər düşmən işğalından azad edildi. Bilmək istəyərdik ki, Xudafərin körpüsünün iqtisadi səmərəliliyi nədən ibarətdir? Çox sağ olun Hikmət müəllim. Əvvəla onlara demək Xudafərin körpüsü haqqında ilkin məlumat vermək istəyirəm. Xudafərin körpüsü demək ilkin olaraq daxil olmuş məlumatlarda göstərilir ki, 12-ci əsrdə inşa olunmuşdur. 12-ci əsrdə inşa olunmuş körpü 200 metr uzunluğu 200 metrədir, 15 aşırımlıdır. Ondan təqribən 700-750 metr aralığında isə ikinci körpü inşa olunmuşdur. Bu körpü isə 11 aşırımlıdır. 11 aşırımlıdır, uzunluğu isə 130 metrədir. Bu 130 metr olan körpü demək olar ki, antik araşdırmalar göstərir ki, təqribən antik körpü üzərində inşa olunmuşdur və Sovet hökuməti dövründə Sovet İttifaqı ilə İran İslam Respublikası arasında bağlanmış müqaviləyə əsasən, razılaşmaya əsasən bu 11 aşırımın 9-u məhv edilmişdir və məqsəd Cənubi və Şimali Azərbaycan arasında əlaqəni kəsməkdir. El arasında bəzən onun qalan 2 aşırıma, bəzən də sınıq körpü də deyirlər. Təbii ki, Sovet dövründə 1970-ci ildə Sovet Sosial Respublikası və İran İslam Respublikası arasında Xudafərin və Qız Qalası hidroqovşağının tikintisi və istismarının çox sahəli qarşılıqlı razılaşması əldə olunub. Məqsəd demək burada hidroqovşaq tikmək və hər iki dövlətin bu yaranmış hidroqovşaqların istifadəsi nəzərdə tutulurdu. 6 dekabr 1988-ci ildə saziş imzalanıb. 1989-cu ildə isə bizim nümayəndələrinin iştirakı ilə təməl qoyma prinsipi həyata keçirilib. Sovet Sosial Respublikası dağıldıqdan sonra isə demək olar ki, bunun inşası dayandırılıb. 2016-cı ildə Azərbaycan dövləti ilə İran İslam Respublikası arasında Xudafərin və Qız Qalası hidroqovşağının tikintisi, orada su elektrik stansiyasının tikilməsi ilə bağlı müqavilə imzalanıb. Təbii ki, müxalif qüvvələr və bunun dərinliyini anlamayanlar böyük səs-küy yaratdılar və bu müqaviləyə öz etirazlarını bildirdilər. Amma müqavilənin bəndlərinin birində göstərilir ki, bu iki dövlətin razılığı olmadan ümumiyyətlə bu yaradılmış hidroqovşaqdan və su elektrik stansiyasından heç bir üçüncü tərəf istifadə edə bilməz. Bu bağlanmış müqavilə həmin 2016-cı ilin yay ayında Milli Məclisdə ratifikasiya olundu. Demək, hesablamalar göstərir ki, Xudafərin körpüsü üzərində və Araçay üzərində quraşdırılmış su elektrik stansiyası il ərzində 368 milyon kilovat saat elektrik enerjisi istehsal etmək qabiliyyətinə malikdir. Bu onu göstərir ki, işğaldan əzad olunmuş həmin bölgənin inkişafına, həmin bölgənin elektrik enerjisi təminatına, sosial-iqtisadi inkişafına böyük təkan verəcəkdir.
ve kısa müddet ərzində həmin bölgənin inkişafını təmin edəcəkdir. Həmin bölgənin suya olan və elektrik enerjisinə olan tələbatını həyata keçirəcəkdir. Bu da ona əsas verir ki, həmin bölgənin inkişafı zamanı Mingəçevir elektrik stansiyasından və digər Reskontrol elektrik stansiyasının asıllığını azaldacaqdır. Bu bağlanmış müqavilə və Araz çayı üzərində Xudafərin ərazisində quraşdırılmış su elektrik stansiyası yəni ölkə rəhbərinin qabaqgörən siyasətinin tərkib hissəsi olaraq həmin bölgənin inkişafına təkan verəcəkdir və qısa müddətdə ərazilərin bərpasına, həmin kənd təsərrüfatının həmin ərazidə olan yerləşən torpaqlarının sudan istifadəsinə, kənd təsərrüfatının inkişafına təməl yaradacaqdır. İnşallah. Elnur müəllim, bəlli ki Xudafərin körpüsü tarixlərin yaşıdığı, əsrlərin şahididir və təxminən 30 ilə yaxın müddət ərzində də erməni əsarətində olub. Amma Tanrının qüdrəti sayəsindədir ki, həmin körpüdən bir daş belə düşməyib. Nə deyərdiniz bu barədə? Hikmət müəllim, bu dövlət tarixən təcavüzkar dövlət olub və Ermənistan dövlətinin bir amalı var, qonşu dövlətlərdən torpaq iddiaları və onların ərazilərinə göz düşmələri və s. kimi Yəni, amildən çıxış etmələri bu dövlətin bir prinsipidir. Və bu dövlətin, yəni, belə deyək, amalı da təcavüzkar olmasıdır və bizim də uzun müddətdə ərazilərimizin işğalda qalması, onların bizim bu tarixi abidələrə ciddi şəkildə vurduqları ziyan göz qabağındadır və az qalır da ki, bu Xudafərin körpüsünə də ciddi şəkildə ziyan vursunlar, yaxud bu Xudafərin körpüsünün formasını dəyişsinlər, adını dəyişsinlər. Buna da tarix imkan vermədi. Ölkəmizin qabaqcıl görən rəhbəri, hörmətli cənab prezidentin apardığı siyasət bu günləri demək olar ki, bizi yeni tarix yazmağı, yeni tarixi görməyi bizə qismət edir. Mən hesab edirəm ki, bu dövlət nə qədər çalışsa da ki, bizim bu tarixi adları dəyişmək, yəni Hikmət müəllim, mən buradan bir məsələni də vurğulamaq istəyirəm ki, adicə, görürsünüz ki, bizim bu yeni kəndlərin işğaldan azad olunmasında görürsünüz ki, Ermənistan plakatları var. Onlar öz adlarını, o kəndləri adlandırırlar. Elə buna misal olaraq bizim cənab prezidentin Magedizin adının dərhal dəyişməsi və su qovşan etməsi. Biz tarixi abidələrimizə gec-tez sahib çıxacaq inşallah və onları əvvəlki vəziyyətlərinə qaytaracaq. Onları öz tarixi adları ilə biz görəcəyik. Bu günləri Azərbaycanın əldə etdiyi uğurlardan biri də bugün Xudafərin körpüsündə Azərbaycan bayrağının dalğalanması və bizim qonşularımızın da buna çox yüksək səviyyədə sevinməsidir. Ermənistan dövləti indi bugün hörmətli həmkarım da qeyd etdi ki, çaşbaş vəziyyətdə qalıb, heç bilmirlər neynəsinlər. Azərbaycan ordusu çox sürətlə irəliləyir və bizim işğalda olan ərazilərin böyük əksəriyyəti artıq işğaldan azad olunmuşdur. Hesab edirəm ki, yaxın günlərdən inşallah biz daha da geniş şəkildə bu sevincimizi genişləndirəcəyik. İnşallah. Daha da işğaldan azad olunmuş ərazilər genişlənəcək və elə bu millətin o xüsusiyyətində olduğu bu istəməməzlik, göz götürməməzlik istəkləri, arzuları da ürəklərində qalacaq və biz inşallah yaxın günlərdə inşallah. Daha da ayrı-ayrı bayramlar qeyd edəcək. Həmkarımın sözünə qüvvət çox maraqlıdır ki, uzun illər boyu demək olar ki, Azərbaycan milli mentaliteti qorunur, saxlanmışdır. Və araşdırmalar göstərir ki, Xudafərin körpüsü 12-ci əsrdə tikilən zaman milli mentalitet, milli memarlı usulları hamısı nəzərə alınmışdır. Və bugün də həmin daşlarda, həmin örülmüş qırmızı kətbirdə də milli mentalitet, milli memarlı usulu əsas olmuşdur. Və həmkarımın sözünə qüvvət, onu da bildirmək istəyirəm ki, cənab prezidentin vurguladığı kimi azad olunmuş torpaqların geri qaytarılması qeyri-mümkündür. Və bugün həmin kəndlərin adlarının dəyişdirilməsi, öz milli adlarımızın verilməsi onu göstərir ki, bugün yaxın müddətdə inşallah bu günlərdə bizim vətəndaşlar öz kətlərinə, o atababa yurtlarına qayıdacaqdır. Buna misal olaraq göstərmək olar ki, Suqovşanda, Suqovşandan Tərtər çayına gələn su kanallarının bərpası üçün Azərbaycan dövlətinin tender elan eləməsi. Və demək olar ki, o Suqovşandan Tərtər çayına axılan suyun həcminin artırılması həmin ərazidə kənd təsərrüfatının inkişafına bir mənalı olaraq böyük dəstək verəcəkdir. Kənd təsərrüfatının bir mənalı olaraq inkişaf elətdirəcəkdir.
Ve bu yönleri demek Avtomobil Yolları Agentliğinin Talış kəndinə, Suqovşan kəndinə yeni yolların çəkilməsi onu göstərir ki, bu yolların, bu kəndlərin Ermənistan tərəfindən bir daha işğal edilməsi qeyri-mümkündür. Və yaxın müddətdə Allah qoysa qismət olacaq ki, bizim həmin kəndlərin vətəndaşları öz kənd doğma kəndlərinə qayıtacaq. Öz əvvəlki yaşayışlarını bərpa edəcəkdir. Azərbaycan dövlətinin qüdrətinin artması üçün öz töhfələrini yerinə verəcəkdir. Hikmət müəllim, bir də möhtərəm cənab prezident qeyd etdi ki, Əfqan məndə məsələ vurulardı. Yəni bizim bu kəndlərimizi elə bir vəziyyətə salıblar ki, kəndlər tanınmaz haldadır. Amma Azərbaycan dövləti bugün o qədər qüdrətli dövlətdir ki, cənab prezident qeyd etdi ki, biz o kəndləri inşallah yenidən quracaq. Yenidən o kəndlərdə insan yaşayışı olacaqdır. Və o kənd sakinləri hər kəsdən öz yurduna, öz elinə, obasına qayıdacaqdır. Amma bu dövlətin xislətində, bu dövlətin apardığı siyaset bundan artıq ola bilməz. Bir dövlətin ki siyasi rəhbəri hörmətli Əfqan müəllim küçədən gələn. Yəni bu hansı bir siyaset apara bilər? Mən hesab edirəm ki bizim nə kəndlərimizdə nə qədər dağıntılar olsa da, tarixi abidələrimiz nə qədər dağıtsalar da bizim dövlətimizin bu gün qüdrəti çatır ki onları yenidən bərpa etsin. Onların dövləti kimi tamamilə ifraza uğramamışıq bizdə. Artıq demək olar ki, bütün sosial layihələr həyata keçirilir. Bir yandan müharibə ilə bağlı tədbirlər, bu yandan pandemi ilə bağlı, eyni zamanda sosial layihələr həyata tamamilə keçirilir və heç bir sosial layihənin həyata keçirilməsi dayandırılmamışdır. Ona görə də mən hesab edirəm ki, bizim inşallah ki, o dağıdılmış kəndlərimiz hamısı yenidən bərpa olacaqdır. Bəli, o həmkarımın sözünə qüvvət, onu da vurğulamaq istəyirəm ki, ümumiyyətlə Azərbaycan büdcəsi ilbəil bunu göstərir ki, sosial yönümlü büdcədir. Və bugün müharibə getməsinə asılı olmayaraq, müharibə getməsinə baxmayaraq, ölkənin hər yerində quruculuq, abadlıq işləri davam etməkdədir. Çünki buna bizim maddi, ölkənin maddi imkanı, vəziyyəti imkan verir. Azərbaycanın büdcəsi buna imkan verir ki, həmin il ərzində büdcə təyin olunan zaman sosial yönümlü işlərin davam etdirmək mümkündür və onu da bir daha vurgulamaq istəyirəm ki, bugün Azərbaycan dövlətinin valyuta ehtiyatları imkan verir ki, Azərbaycan dövlətini qısa müddət ərzində işğaldan az olunmuş kəndlər daha müasir şəkildə bərpa olunsun. Həmin evlər daha müasir evlərlə əvəz olunsun və ölkə rəhbəri də çıxışlarında vurgulayır ki, inşallah Qarabağ torpağı ermənilər işğalçılarından azad olunandan sonra həmin evlər hər bir vətəndaşın evi bərpa olunacaq. Daha yüksək səviyyədə bərpa olunacaqdır. Və həmkarımın sözünə qüvvət, onu da bir daha bildirmək istəyirəm ki, təbii ki, bugün Qarabağ torpağında şanlı ordumuzun tarix yazması, zəfər çalması erməni tərəfindən, Ermənistan tərəfindən böyük belə deyək də fikir düşkünlüyünə səbəb olub. Adi Paşinyanın qızı bugün özünün Facebook səhifəsində bəli, Ermənistan əskərlərinin qırıldığını, arzularına çata bilmədiyini qeyd edir. Və bu onu göstərir ki, Ermənistanın öz ailəsində, Ermənistan dövlətinin baş naziri Paşinyanın öz ailəsində bunu etiraf etməyə məcburdurlar ki, bəli, Azərbaycan ordusu qarşısında tab gətirmək qabiliyyətinə malik deyillər. Və bu Ermənistan kütləvi informasiya vasitələrində böyük etirazlara səbəb olur. Və onlar da dərk edirlər ki, bugün Azərbaycan torpağının işğaldan etdikləri Azərbaycan torpağından çıxmağa məhkumdurlar. Başqa yolları yoxdur. Kim tərəfindən dəstək almaqlarına baxmayaraq, Azərbaycan dövlətinin, Azərbaycan əskərinin qüdrəti çatır ki, öz torpağından işğalçıları bugün təmizləsin. Bir də Əfqan müəllim, cənab prezidentin şöhrət müəllim, sizin də vaxtınızı çox alırıq. Buyurun, buyurun. Cənab prezidentin hər işğaldan olunmuş əraziləri açıqlayanda, informasiya verəndə, prezidentdə xüsusi bir ruh yüksəlir. Bu da mən hesab edirəm ki, xalqdan aldığı enerjidir. Bu günlər Azərbaycan xalqı milli məsələdə özünün milli mövqeyini ortaya qoymuşdur. Və prezidentin ətrafında sıx bir rəşid. Və cənab prezident bir açıqlamanı da biz qeyd etdi ki, mənim bu hallandırdığım siyahı natamam siyahıdır. Təbii ki. Amma natamam siyahıdır artıq 2,5 milyarddan çox bugün Ermənistan büdcəsinə ziyan vurulmuşdur. Yəni bu dövlət kimi bir öz ayağı üzərində qala bilən dövlət deyil. Mən elə burada fürsətdən istifadə edib bu sosial şəbəkələrdə paylaşım edənlərə də müraciət edirəm. İstər o erməni trolları olsun, istər digər ölkənin trolları olsun. Yəni sizin artıq bu şişirdilmiş formada hansısa bir məqsəd yönlü paylaşımlarınız da
hiçbir mahiyet kesb etmir. Azerbaycan'ın nüfusu bütün ölçelerde var. Çok. Bizim soydaşlarımız artık bütün Avrupa ölçelerinde mitingler edirlər, çağrışlar edirlər ve Azerbaycan'ın daha da kudretini nümayiş etdirirlər. Hesab edirəm ki, həmkarım qeyd etdiyi kimi bizim zəfər bayramımızda çok az bir sayılı günler kalıbdır. İnşallah. Həfqan müəllim, Ermənistanın siyasi ve hərbi rəhbərliyi bugün İrana raket atır, müşahidə puası göndərir. Bu həm də anlama gəlir ki, Ermənistan təkcə kənar belə deyə dövlətləri münaqişəyə cəlb etmək fikrində deyil, həm də öz vəhşi simasını aydın ifadə edir. Bəli. Nə deyirsiniz bu? Bugün dünənləri rəsmi məlumatlarda göstərir ki, İran İslam Respublikası tərəfindən Ermənistanın atdığı bir pua İran İslam Respublikasının ərazisində vurulmuşdur. Bu onu göstərir ki, Ermənistan dövləti öz vəhşi niyyətindən əl çəkmir. Və elə hesab edir ki, Xocalıda törətdiyi qətliyama görə və digər törətdiyi qətliyama görə Qarabağ torpağını azad işğal edən zaman və törətdiyi vəhşiliyə görə cəzasız qalıbsa, bu elə fikirləşir bundan sonra da cəzasız qalacaqdır. Amma beynəlxalq ictimaiyyət təbii ki, özü sərt üzrünü göstərməlidir. Bu, bunun Ermənistan dövlətinin, Paşinyanın bu şıltaqlığına son qoymalıdır və nə vaxta qədər cinayətkar cəzasız qala bilər. Axı, qanun özünü sərt üzün göstərməlidir. Beynəlxalq ictimaiyyət, beynəlxalq qüvvələr və öz, belə deyək də, bu Ermənistana öz yerini göstərməyi bacarmalıdır ki, qardaş, sən bir dövlətin torpağını işğal edibsən. Və bu torbundan əlavə, bu yaxınlarda bəli, öz bilirsiniz ki, ikinci ateşkəs dövründə ki, Gəncəyə iki raket ateşə attı. Gəncəyə istiqamətlənmiş raket Elbrus raketi idi və demək olar ki 1980-cı ildən istehsalı dayanmışdır. Qadağan olmuş silahlardan istifadə edir. Bu Ermənistan dövlətinin demək beynəlxalq qanunlara qarşı çıxmasıdır. Beynəlxalq qanunlara belə deyək üzr istəyirəm tüpürməsidir ki, bəli, dinc insanlara qarşı silah işlədir. Və yəqin ki beynəlxalq ictimaiyyət, beynəlxalq aləm buna öz reaksiyasını verməlidir və Ermənistan dövlətinə öz yerini göstərməyə bacarmalıdır. Və mən belə başa düşürəm ki, Ermənistan dövlətinə qarşı sanksiyalar tətbiq eləməyə bacarmalıdır ki, bəli, beynəlxalq güc göstərməlidir ki, qardaş, bu dinc əhaliyə qarşı işlətdiyi silah əslində qadağan olunmuş silahlardır və dinc əhaliyə qarşı beynəlxalq qanunlarla, beynəlxalq konvensiyaya uyğun deyil və bu heç bir qanun çərçivəsinə sığmır. Yəqin ki, inşallah biz bunun da şahidi olacağıq. İnşallah. Elnur müəllim, bildiyimiz kimi Azərbaycan hökuməti həmişə qonşu ölkələrlə xoş münasibətə böyük önəm verib. Elə bu gün də həmin o xoş münasibəti ölkəmiz qoruyur. Nə deyərdiniz bu barədə? Hökumət müəllim, cənab prezidentin hər çıxışında qeyd edir ki, bizim işimiz Ermənistanın siyasi rəhbəri ilə. Yəni Ermənistan bütün bunlara baxmayaraq bizim mülki vətəndaşlara kifayət qədər zərbələr endirir. O bizim vətəndaşlarımız həlak olurlar və digər yaşayış binalar və yaxud zavodlar bu günləri dağıdılır. Onların bu vəhşi əməllərinin üzbatından mən prezidentin hər zaman bir mövqedə olması bizim siyasətimiz başqa tərzdəndir. Biz Ermənistan kimi vəhşilik etməmişik, etməyəcəyik. Bizim işimiz yalnız haqq savaşıdır və qonşu münasibətləri də cənab prezidentin apardığı siyasətin elə bir yoludur, bir qoludur. Bizim hər zaman qonşularla yüksək səviyyədə münasibətlərimiz olub. Xüsusən Ermənistan bu günləri Rusiya arasında olan bu vəziyyət və Rusiyanın bu günləri konkret olaraq başqa istiqamətdən bu məsələyə baxması, Azərbaycan öz ərazisində savaş aparması deməsi, elə Azərbaycanla münasibətləri bu gün də pozmamaq niyyətində olması və bəzi indi məsələlər ortaya çıxıb, hikmət müəllim deyirlər ki, İranın Azərbaycana qarşı mövqeyinin mənfi olması, mən heç də belə təsəvvür etmirəm. Əksinə, bu gün İran öz qonşuluğunu göstərir və maksimum dərəcədə çalışır ki, Azərbaycan öz haqlı davasında qələbə qazansın. İndi o bəzi gözü götürməyən qüvvələr ki var, bu günləri istəyirlər ki, xalqlar arası, dövlət arası münasibətlərin gərginləşməsinə, mən hesab edirəm ki, dövlətimiz bu məsələdə ciddi olmalıdır. Bizə bu günləri qonşularla bundan sonra da problem yaratmaq lazım deyil. Azərbaycan dövləti hər zaman öz qonşularına güvənib, öz qonşularla qonşuluq münasibətini qoruyub, saxlayıb, cənab prezidentin apardığı siyasət elə buradan da özünü göstərir. İndi İranın ərazisində bəzi xoşagəlməz hallar törətməsi, Ermənistanın puanın orada vurulması və Tehranın deyirlər ki, atəşə tutulması
Bunlar Ermənistanın bugün ölkə, regionda qarşılıq salmaq niyyətidir. Bu məkirli bir siyasətdir. Təbii ki, biz bilirik ki, Ermənistan dövləti İranın qarşısında yox bir dövlət kimidir. Yəni, bunun heç bir potensialı çatmır ki, bu ölkə ilə bu ölkə ilə üzrə dayanması, eyni zamanda Azərbaycanla və mən bir məsələni də buradan demək istəyirəm və fikrimi bitirmək istəyirəm ki, bizim İran dövlətində Azərbaycanın da yaşayan xalq, vətəndaşların 3 dəfə artıq sayı İranda yaşayır. Və eyni zamanda bir o qədərdən də az bir vətəndaşımız, bizim Rusiyada təxminən bir 3 milyona yaxın vətəndaşımız yaşayır. 30 milyona yaxın İranda vətəndaşımız var. Yəni belə məsələlərə biz diqqətli olmaq lazımdır. Bizim bugün qonşu problem yaratması bizə lazımdır. Yarın da lazımdır. Biz qonşularımızla bizim daimi yüksək münasibətlərimiz olub, bundan sonra da olacaq. İndi Ermənistan dövlətinin bu məkirli niyyətləri də hesab edirəm ki, bunun da qarşısı İslam, qonşu qardaşdan irəlidir deyiblər. Ölkələr arası bugünkü münasibətə siz necə reaksiya verərdiniz? Həmkarımız sözünə qüvvət, əvvəla bildirim ki, İran İslam Respublikasında 40 milyona yaxın Azərbaycan türk yaşayır. Və onların, mən belə hesab edirəm ki, Azərbaycan türklərinin düşüncəsi bizlə birlikdədir. Ən aşağısı onu bildirim ki, ötən bazar günü Təbriz şəhərində əksər dükanlar Ermənistan Azərbaycana qarşı işğalçı siyasətinə qarşı olaraq bütün dükanlar fəaliyyətini dayandırmışdı. Etiraz dalğası demək olar ki, Təbrizdə, Ərdəbildə və digər böyük şəhərlərdə. Bu gün də davam edir. Və bu gün də davam edir. Bəli. Bizə ən yaxın dövlət olan demək olar ki, Azərbaycan dövlətinin yürütdüyü siyasət bütün qonşu ölkələrə qonşuluq prinsipini söykənir. Bizə ən yaxın olan qardaş Türkiyə ilə demək olar ki, qardaşlıq münasibəti daha yüksək səviyyədədir. Və bu cənab prezident İlham Əliyev və Erdoğan cənab Cumhurbaşqanı Erdoğanın dostluq münasibətindən daha irəli gələn məsələlərdir. Və bu günlərdə Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopun Azərbaycana səfəri və bugünkü bu gün ilə Milli Məclisdə çıxışı onu bir daha sübutudur. Və o göstərir ki, çıxışında göstərir ki, Azərbaycanın canımızla, qanımızla hər an yanındayıq. Və bütün hallarda Azərbaycanı müdafiə etməyə qoşunumuzla hazır. Amma bu gün də təbii ki, Azərbaycanın heç bir kəsin belə deyək də silahlı qüvvələri müdafiəsinə ehtiyacı yoxdur. Azərbaycanın özünün kifayət qədər insan resursları və silahlı qüvvələri çatır ki, imkan vergi öz torpaqlarını işğalçılardan azad eləsin. Və bu gün kütləvi informasiyada yazılı yayılmış məlumatlara görə Mustafa Şentop Gəncəyə səyahətə başlayıb. Gəncə şəhərinə gedib. Gəncədə törədilmiş dağıntıları öz gözü ilə görmək istəyir. Bildirmək istəyirəm ki, Azərbaycan dövləti bütün qonşu ölkələrlə qonşuluq siyasətinə sadiqdir. Və dünənləri ölkə rəhbərinin Rusiya telekanallarına verdiyi müsahibədə də onu bir daha öz əksini tapır. Və öz çıxışında göstərir ki, demək olar ki, biz qonşuluq siyasətinə sadiq. Amma çox təəssüflər olsun ki, bugün kifayət qədər əldə sübutlar var ki, qonşu ölkələrdən bu müharibə dövründə Ermənistana nə qədər aviorestlərin olduğu və hansı şəhərlərdən olduğu, hansı şirkətə məxsus aviorestlərin uçduğu məlumdur. Və bu sərnişin təyyarələrində nə qədər silah sursat daşındığı kifayət qədər əlimizdə faktor vardır. Amma demək, Minsk həmsədri olan ölkələr əslində təxribatçıya, onların işğalçıya dur demək əvəzinə onu silahlandırmaqla məşğuldurlar. Əslində, Minskın həm sədri olan ölkələr bir tərəfli mövqə nümayiş etdirilir. Amma çox təəssüflər olsun ki, bunlardan bəziləri Ermənistan dövlətini silahlandırmaqla məşğuldurlar. Və bu gün bildirilir ki, ölkə rəhbəri də bildirir ki, Ermənistan dövlətini kimin silahlandırmasından asılı olmayaraq, Azərbaycan şanlı ordusu, Azərbaycanın Müdafiə Nazirliyi öz ərazi bütövlüyünü qorumağa qadirdir və yaxın müddətdə də inşallah Azərbaycan torpağından kimin müdafiə eləməsindən asılı olmayaraq işğalçıları öz torpağımızdan təmizləyəcək. Şüvarlı məlum, bilirsiniz, bir məsələni də mən həmkarımın sözünə qüvvət demək istəyirəm. Bu Azərbaycan tolerant ölkədir. Təbii ki. Azərbaycanda bütün dünya ölkələrindən vətəndaşlar yaşayırlar. Hər kəsən öz dinində, öz məzhəbində və s. yəni həyatlarını davam etdirirlər və hər bir dövlətin Azərbaycanda yaşayan vətəndaşına çox yüksək hörmət və ehtiram var Azərbaycanda. Və bunların da böyük əksəriyyəti istər diplomatik nümayəndələr, istər xarici ölkənin vətəndaşlarının hər biri Gəncə səfər etdilər. Mingəçevirə, eyni zamanda
Yevlaxa, yəni bütün Ermənistan tərəfindən tərtərə ağır atəşlə tutulmuş atəş o dağıdılmış bölgələrə səfər etdilər və hər biri bir mənalı olaraq Ermənistanın bu təxribat xarakterli əməllərini pislədilər. Bu pisləmələr bir daha onu göstərir ki, Azərbaycan artıq dünyada bir mir, bir sülh yönümlü dövlət kimi tanınır. Və bu dövlətin də rəhbəri də eyni zamanda bu həmin bu dövlətlər tərəfindən də sülhü sevən, müharibənin olmaması üçün əlindən gələn edən, 30 ildir diplomatik danışıqlara gedən bir rəhbər kimi tanıyırlar. Yəni Azərbaycanın siyasəti budur. Amma qarşı tərəf neyindir? Qarşı tərəf artıq gəlir Şuşada yalla keçirdir, buranı paytaxt elan eləmək istəyir. Azərbaycan dövlətini, Azərbaycan xalqını təhqir elədilər bunlar. Yəni bunu açıq aşkar bunlar bunları etdilər. Azərbaycan yenə bütün bunlara baxmayaraq öz səbrini qorudu saxladı. Öz o dünya səviyyəsində olan öz çəkisini qorudu saxladı, nüfuzunu qorudu saxladı və bir nərmi olsun belə bu günə kimi Azərbaycanda artıq 24-cü gündür ki, müharibə gedir. Bir mərmi olsun bizim tərəfimizdən Ermənistan mülki əhalisinə atılmayıb və cənab prezident qeyd etdi ki, bundan sonra da atılmayacaq. Əgər beynəlxalq təşkilatlar prezident qeyd etdi, bunları cəzalandırmasa, biz özümüz bunları cəzalandıracaq. Yəni bugün Azərbaycanın buna potensialı var. Azərbaycan bu günləri istəsə, Ermənistanın o küçədən gələn siyasi rəhbərliyinin yəni birinci bu Azərbaycana yaraşmayan bir şeydir. Yəni o düşüncədə olsa bugün Azərbaycan Yerevanın darmadağını eləyər. Ermənistanın bütün rayonların bir sahada məhv eləyər. Amma Azərbaycan bu günləri bunu etmir. Çünki cənab prezidentin apardığı siyasət bu günləri dünya dövlətləri tərəfindən qəbul olunan bir siyasətdir. Həmkarımız sözünə müvvət bir şeydə vurğulamaq istəyirəm ki, sanki beynəlxalq aləmdə, beynəlxalq birlikdə bir cəzasızlıq sindromu var. Və Ermənistanın dövlətinin, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 4 qətnaməsinin Ermənistan tərəfindən icra olunmaması, Ermənistan qoşunlarının işğal edilmiş Azərbaycan ərazisindən çıxarılmaması sanki onda bir cəzasızlığı yaradıb. Amma özür istəyirəm, Məfqan müəllim, bir dənə bir məsələ deyim burada, sözlü kəsirəm. Azərbaycanda hansısa bir cinayətkarın qayda pozaraq, yaxud dövlət əleyhinə təxribatlar apararaq, özünü siyasi məhbus adlandırması ilə bu. Avropa advokat cavab verir ki, sizin ölkədə siyasi məhbuslara təzyiqlər var, belədir, belədir. İndi bu günlər cavab versin də, bir dənə yalnız nə cavab verdi, bəyanat verdi ki, Avropa şəhəsi biz gəncə hadisələrini pisləyirik. Niyə? Orada az yaşlı uşaqların ölməsini təkcə pisləməklə kifayətlənməmi olar? Bəli, bunun da sizin sözlə qüvvət bildirmək istəyirəm ki, bəli, Prezidentin köməkçisi Hikmət Acıyevin rəhbərliyi ilə Bakıda olan, Azərbaycanda yerləşən diplomatik nümayəndələr, diplomatik nümayəndələr ataşələri Gəncə şəhərində Gəncə şəhərində oldular və dağıntıları öz gözləri ilə gördülər. Dağıntılar altından çıxarılan körpələri öz gözləri ilə gördülər. Amma çox təəssüflər olsun ki, bəli, həmkarım sözünə bir bəyanat ilə kifayətləndirir. Əslində, mən belə hesab edirəm ki, beynəlxalq aləm, beynəlxalq birlik Ermənistan dövlətinə qarşı sanksiyalar tətbiq eləməlidir. Çünki Ermənistan dövləti beynəlxalq konvensiyaları pozur. Heç bir müharibədə göstərilməyib ki, heç bir müharibə qanunlarında yoxdur ki, dinc əhaliyə atəş açsın. Dinc əhalini qətlə yetirəcəksən. Amma müharibə getdiyi ərazidə 100 kilometrlərlə aralıqda yerləşən Gəncə şəhərini atəşə tutmaq bu Ermənistan dövlətinin azğınlığını göstərir. Paşinyanın dünyanın qəbul olmuş qanunlara riayət etməməsini göstərir və beynəlxalq aləm, beynəlxalq birlik hələ ki susur. Və Ermənistana qarşı təbii ki sanksiyalar, iqtisadi və digər sanksiyalar tətbiq etmir. Belə bayaq sözümün əvvəlində vurğuladığım sanki bir cəzasızlıq sindromu var. Və bu əgər bu qanunlarla belə deyək də beynəlxalq qanunların təzyiqi ilə rastlaşarsa, beynəlxalq ona təzyiqlər olarsa, demək olar ki Ermənistan öz işğalçı niyyətindən əl çəkər. Və demək olar ki 28 ildir ki Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 4 qətnaməsi Ermənistan dövlətindən icra olunmamış qalır. Və sanki belə beynəlxalq aləm, beynəlxalq birlik də elə bir sadəcə bir nümayiş, yəni baxır və buna qarşı bir susqunluq göstərir. Təbii ki, cinayətkar öz cəzasını almalıdır və işğalçı öz cəzasını almalıdır və öz yerinə oturdurulmalıdır. Təbii ki. Bəli, hörmətli izləyicilər, vətən bütöv görünəndə daha parlaq olur. Bu bütövlüyə zəmin yaradan müzəffər Azərbaycan ordusuna və qüdrətli Ali Başkomandanımıza Allah həmişə yar olsun. Verilişimiz sona çatır. İnşallah yolumuz Qarabağ adı qələbə tamlığı ilə bizimdir. Sağ olun, görüşənədək. Sağ olun.